Dostlar, bir dənə ana şeir yazmışam. Heç vaxt belə bir şeir eşitməmsiz. Yazmışam ki, qapını bağlayıb içərdə yatan, saçına dən salan anam hardadır? Məni gözləyərdi hər gecə gündüz, o vaxtsız qocalan anam hardadır? Bu nə dərddir, bu nə sirdir bilinmir. Bu nə dərddir, bu nə sirdir bilinmir. Bu ev mənə soyuq gəlir, isinmir. Sən yoxsan ay ana, qəlbim sevinmir. Səni gəzir balam, anam hardadır? O vaxtsız qocalan anam hardadır? Nə vaxt gedəndə pay alıb aparardıqsa, qaydanda onu bizə qoyardı anamız. Nə vaxt dara düşsəm haya gələrdi, aldığım payı da yarı bölərdi. Mənim xoş günümə çox sevinərdi. Qeydimə o qalan anam hardadır? O vaxtsız qocalan anam hardadır? Səhvimi atamdan çox gizləyərdi. Yemək az olsa toxam deyərdi. Mən xəstə olanda əzizləyərdi. Gecələr oyaq qalan anam hardadır? O vaxtsız qocalan anam hardadır? Vakitəm hərdən bir yazaram şeir, dərdim ki azalmır, nədir ki xeyir? Mənə cəhənnəm olub anasız bu yer. Özü ac qalıb mənə alan anam hardadır? O vaxtsız qocalan anam hardadır? O vaxtsız qocalan anam hardadır? Dostlar, bu şeiri də paylaşdım. Bütün analarımıza gəlsin.